Seni siktiğim can vermelerine 5 dakika yatak. Sikimin boynu. Alo. Alo. Eşkıram oğul. Selam aleyküm, akşamın seyir. Ağzını eşeyim, saat 3'te bu vakti akşam olmur. Buyur, estağfurullah, daha şuna fikir verin, sözümüz var da. Eşkıram nerede bala? Bize nömrəni verdiler, dediler ki ustanın evidir. Ne ustası? Hem svarka, hem kraska işi. Mənim adım nədir, ara bir zəng eləmsən, sana ustanın nömrəsini veriblər. Bize dediler İdris var, İdris, usta İdris, masazırda işləyir. İdris ağzına versin senin, mənim adım Mahmuddur, mən özlə ustayım ama başka şeyin ustası. Ne ustası? Səni kimlərini donbasma qoyub dalındadıram. Hayda qadana, mərsadın anacanı olsun, usta lazımdır. Kim verir bu nömrəni sana? Tırıq, kim verir? Bu nömrəni Ramil verir. Masazırda 015 var ya, 516. 516 dəfə sənin götünü sisin, harada yaxşı usta varsa. Eşdiyin elə o İdris sisin səni. Haşıb, mən elə İdris axtarım. Tab sənin ağzına versin o masazırda. Nə istəyən məndən? Gel saat 3-2, səhərdən bul sabıt, bul sabıt. Sən bura nəyəcən geləmsən? Eş, nəyəcən geləcəm? Həkimdə olə. Yatda tırıq. Səkin sənin göbürlərin nömrəni vermişsən, indi mal söhbəti fırladırlar, göz usta axtarır. İdris usta. Ha, dayı. Bax, deyirəm bala, sən bura nə zəng eləmişsən? Aşı, bura ustaya görə. Məsmiyə görə zəng eləyənin ağzına verim. Aşı, danışığına fikir ver, nə verəsən? Deyir ki, kimin üzünü, nəyini verəcəm? Əməsən səhərə qədər, o uşaq vaxtı şürünquş əmişsən mi? Hə, o vaxtı şürünquş əmmişəm, o qırmızı şürünquşlar olur deyə. İndi mən sənə ətli şürünquş verəcəm, petok, bura zəng eləmə. Aşı, mən İdris axtaram, İdrisi. Yenə deyir, İdris usta çatlayacağım sən də. Zəng eləmə bura. İdris, hansı İdris? Usta İdris, usta. Hə, bildim, tanıdım. Bəs niyə söz dördə zərlədə? Mən burada söz dördə zərlədə. Ağlama, sükim qüriyyətin, ağlama.